وَلَا تَقُولُوا لِمَنْ يُقْتَلُ فِي سَبِيلِ اللَّهِ أَمْوَاتٌ بَلْ أَحْيَاءٌ وَلَكِنْ لَا تَشْعُرُونَ. Yaşına kıymadı elbet. Mavi Xəzərə çırptı özün sahibi qeyrət. Amma özünə toy eləmək olmadı qismət. Əfsus, əfsus, cənab leytinant. Xidmət bitti, cənab leytinant. Sən bəhruzi aldın, niyə bizdən qara torpaq? Qoydun çox ürəklərdə sağalmaz yara torpaq. Sən bəhruzi aldın, niyə bizdən qara torpaq? Qoydun çox ürəklərdə sağalmaz yara torpaq. Səhər Allaha durub etdi ibadət, sonra anası ilə görüşüb eylədi rahat. Gəldikdə əcəl verməyib heç bir kəsə fürsət. Bəhruz nə biləydi, yaşanar bir acı qismət. Əfsus, əfsus, cənab leytinant, xidmət bitti, cənab leytinant. Sən bəhruzi aldın, niyə bizdən qara torpaq? Qoydun çox ürəklərdə sağalmaz yara torpaq.